Keçen dəfə Türkiye Türkçəsində qarşımıza daha çox çıxan bir sözü də izahlı lüğətimizdə gördüm və necə deyərlər, həmin söz tam yerinə isabət etdi. İsabət hədəfə çatma, hədəfə dəymə, yetişmə mənasında işlədilir. İsabət etmə ifadəsi də dilimizdə var. Bu ifadənin mənası dəymək, çatmaq deməkdir. Sizə bu sözlə bağlı basketboldan nümunə göstərim. Bu idman növündə topu qarşıdakı hədəfə, yəni səbətə atmaq lazımdır. Hə? Top səbətə düşdüsə, oyuncu hədəfə isabət etmiş olur. Anlaşıldı? Növbəti dəfə başqa bir sözlə eşidilmək ümidi ilə hələlik.